Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Müğənni Sevda qızı ifaçı Kəmalə Günəşlinin səsləndirdiyi fikirlərə sərt reaksiya verib. Xəbər verilir ki, sənətçi bununla bağlı TikTok platformasında açdığı canlı yayım zamanı münasibətini bildirib. Sevda qızı qeyd edib ki, uzun illər sənətə xidmət etmiş sənətkarlara qarşı hörmətsiz ifadələr işlətmək düzgün deyil və belə açıqlamalar sənət cəmiyyətində xoş qarşılanmır. O canlı yayımda Kəmalə Günəşlinin fikirlərinə etiraz edərək belə deyib: "Sən kimsən ki, illərin sənətkarı Cavan Zeynallı haqqında xoşagəlməz sözlər deyirsən?" Xatırladaq ki, bir neçə gün əvvəl Kəmalə Günəşli açıqlamasında Cavan Zeynallı ilə bağlı tənqidi fikirlər səsləndirmişdi. Müğənni gənc nəslin sənətkarı tanımadığını iddia edərək efirlərdə onun köhnə ifalarının təqdim olunmasını tənqid etmişdi. Sözügedən açıqlamalar sosial şəbəkələrdə geniş rezonans doğurub. Mövzu ətrafında istifadəçilər müxtəlif mövqelərdən çıxış edərək müzakirələr aparıblar.